Hər vaxtınız xeyir. İsmail rayonunda gözəl evdir. 6 sotun içində. Dörd tərəfi hasardır. Bu darvaza yeridir. Darvaza yeridir. Beş daş üstündə tikilmiş mansarda, yəni 2 mərtəbə evdir. Dört bir tərəfi həyətin içinə baxır, pəncərələr. Gözəl səliqəli bağı var. Evin çöl görünüşünü göstərdim sizə. Bax, bu cür səliqəli bir evdir. Evdə deməkdən evin iç hissəsində şikatur işidir, elektrik işidir, müəyyən santexnik işlərdir ki, onlar görülübdür. Daxil olduğum evə deməkdən bu girən də içəri. Prixor işidir. Burada mənə mətbəxtdir. Hər bir şeydə nəzərdə tutulubdur. Televizor kabelindən belə hər bir şey nəzərdə tutulub. Bu mansarda otaqda, yəni pərdələrə atılıbdır. Görsənir buradan. Bu qonaq otağıdır. Yeddinin beşə. Orada görünür. Buradan belə göstərim. Yuxarıda 2 yataq otağı görsənir. Biri odur. Biri buradakı 3 yataq otağıdır yuxarıda. Bura pilləkən yerinə nəzər tutub, hamam tualetin yeridir ora. Burada hamam tualetidir. Bura pilləkənin yeridir. Yəni yığılıb birbaşa yuxarı çıxarılacaq. Dediyim ki, bütün elektrik işləri görülüb yüksək səviyyədə. Pəncərələr ən bahalı plastik materialdan yığılıbdır. Burada bir yataq otağıdır, aşağıda. Beş on beş pərdələrdə atmaları. Çox gözəl şəkildə. Dediyim kimi, çöldən daxil olanda bura birbaşa koridordur. Koridorun axırında da pilləkən, mansara çıxmağa yer olacaq. Hamam, tualet. Bax belə.
Dediğim kimi 6 daş hündürlükdə bir növrəsi var. Çox gözəl səliqəli şəkildə tikilib.